Get dolancınan, xamısan hanuz, büxte olmala çox səfər gərək. Mürğü qafilə həmzəvan olub, dövrə qalxmağa bağlı pər gərək. Kuhi eşqə gəl, getmə bidəli, quli dəng tək düşmə çöllərə, ta ki salikə rəhnumun ola, xızrı rəh kimi rahibər gərək. Yox, yalan dedim, hərzə söylədim, vazihin deyim, doğru söyleyim, həqqə arifi vasil etməyə bir dodaqları gülşəkər gərək. Qoy dinən qədəm, deyirə lacəram, nəqşi büddə gör sirri bəhdəti, bu cücunədən vaqif olmağa bir cünun-i həq mərdi ər gərək. Məni qılmayın çox da zahidi, üzrü var onun, aşıq olmayıb. O əbəs yerə xəlq olunmayıb, bağıbana bir kəlləxər gərək. Bir gözəl cavan istərəm haman, kim bu sözləri eyləsin rəvan, hardadır desin bir şəkər zaban, kim bu söz mənə hamı tər gərək. Sağbi, gəl məni cami eşqidən, bir kərəm qılıb, öylə məsdi qıl. Tal desinlə xəlq, lal oturmağa, bu nəbati tək, bəxtəvər gərək.